Bu həftə Rusiya mediasının əsas xəbərlərindən biri də bu idi. Azərbaycanlı Müqabil Babayev küçədəki manyakı zərərsizləşdirib. Hadisə Moskva yaxınlığındakı Lyubertsə şəhərində baş verib. Roman Kontselis adlı şəxs əlində soyuq silahla küçədə insanlara xəsarət yetirib. Müqabil isə düşünmədən özünü köməyə yetirib. O, avtomobilini manyakın üzərinə sürərək insanların həyatını xilas edib. Buna görə də şəhər meriyasından xüsusi mükafat da alıb. Ara sıra Rusiya mediasında azərbaycanlıların güya cinayətkar olması ilə bağlı əsassız xəbərlərə geniş yer verilir. Müqabil Babayev kimi soydaşlarımız isə bu iddiaları alt üst edir. Bu qəhrəmanla Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov həm söhbət olub. Moskva vilayətinin Lyubertsi şəhəri iri bıçaqla silahlanmış kişi küçədən keçənlərə xəsarətlər yetirir. Bu zaman ərazidən avtomobillə keçən həm yerlimiz Müqabil Babayev köməyə yetişir. O idarə etdiyi avtomobillə manyakı piyada keçidinin üstündə vurur. Sonra avtomobilindən düşərək həyatını təhlükəyə atmaq bahasına olsa da, hadisə yerinə gələn polis əməkdaşlarına manyakı zərərsizləşdirməyə kömək edir. Gördüm ki, bu qadın uşağına keçir, bu bıçağı vurdu. Mən avtomobilimdə. Bu bıçağı vurdu qadına. Qadın risk yıxıldı. Sonra bu uşaq çıxdı evlərin arasından. 2 dəfə də o uşağa melənçi vurdu. Mən onu o epizodə gördüm. Bir dəfə də qayıtdım arxaya. Arxadan qayıdanda fırlatdım. Uşu fikirləşirəm. Uşu o momentdə inanırsınız ki, mənim belə təcrü kiməsə zəng eləməyə, əlim uzadım. Hələ qurudu da qalmışam ki, nə edim mən? Birdən elə bil Allah Taala mənə o fikri verdi ki, mən bunu maşından vururam. Həmyerlimiz bildirir ki, hadisənin baş verdiyi məkanın yaxınlığında məktəb liseyə yerləşir. Əgər manyak vaxtında zərərsizləşdirilməsəydi, onun məktəb ərazisində daxil olub daha böyük cinayət törətmək ehtimalı artardı. O ana öz uşağını məktəbdən götürüb evə gedir. Hələ gördüm bu pili, bunun da bir cinadır. Bu gedir, mən o momentdə uje momenti tutdum, onu vurdum ayağından. Düşdüm maşından, o momentdə bıçaq onun əlində idi. Heç kim də yaxın gəlmir, millət hamısı durub, hamı çəkir, amma heç kim yaxın gəlmir. O momentdə o mən durdum, düşdüm maşından, onun sol əlini, yox sağ əlini sol ayağımdan sıxdım, sol əlini isə burmaya başladım, amma o pat narkotik, pat nə idisə, pat darman bilmirəm, çox güclü idi. Azərbaycanlı qəhrəman həyatını təhlükəyə ataraq, bəlkə bütün Rusiyanı şoka sala biləcək bir cinayətin, kütləvi qətliamın qarşısını alır. Həm də heç bir qorxu hissi yaşamadan. Necəsə mən bunu imkan verməzdim ki, göz görə-görə gül kimi bala, gül kimi adamlar tələf olsun. O da mənim qeyrətim ona yol vermədi. Mənə cinayət açılsa da, mən onu peşman olmaram. Yəni, açın mənə, açılsınlar. Çünki mən bilirəm nə eləmişəm. Mən elə bir insanı vurmuşam ki, bu insan gözümün qabağında ikisin mənim gözümün qabağında bıçaqladı. 1974-cü ildə Lənkəranın Siyavar kəndində doğulan Müqabil Babayev 1998-ci ildən Rusiyada yaşayır. O vaxtdan müxtəlif sahələrdə çalışan həmyerlimiz hazırda orta sahibkarlıq fəaliyyəti ilə məşğuldur. Cəsarəti ilə 235 minlik əhalisi olan Lyubertsinin qəhrəmanına çevrilən Müqabil Rusiya vətəndaşı olmasına baxmayaraq azərbaycanlı olması ilə fəxr edir. Bizim prezidentin mən əskəriyəm. Yəni biz necə olmalı? Biz də onun əskərində. Biz premier ondan götürürük. Həmyerlimizin cəsarətli davranışı şəhər hakimiyyətinin də diqqətindən kənarda qalmayıb. Belə ki, Lyubertsi meri Vladimir Volkov tərəfindən uzun illərdir çoxuşaqlı ailə kimi ev növbəsində dayanan Müqabil Babayevə mənzil hədiyə olunub. Müqabil Babayev günün günorta çağı manyakı və qətliamı dayandırdı. İnsanları bıçaqla silahlanan şəxsdən xilas edən Lyubertsi sakini. Həmyerlimizin cəsarətli addımını Rusiya mediası ancaq bu kimi başlıqlarla ictimaiyyətə təqdim edir. Onun azərbaycanlı olması faktı çox nadir hallarda vurğulanır. Nəzərə alsaq ki, son zamanlar Rusiya mediasında azərbaycanlıların iştirakı ilə baş vermiş cinayət hadisələrinin bilərəkdən qabardılması tendensiyası müşahidə olunur. O zaman Müqabil Babayevin göstərdiyi qəhrəmanlığı Rusiya mediasında azərbaycanlıları hədəf halına gətirən qüvvəyə verilmiş ən yaxşı cavab hesab etmək olar. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, xüsusi olaraq ITV Xəbər Yekun üçün.